Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyə sizdən xahiş edirik. Bakıda və Abşeron yarımadasında iyunun 8-də gözlənilən hava şəraiti açıqlanıb. İyunun 8-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişən, buludlu, əsasən yağmursuz olacaq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə mülayim şimal-qərbi küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 18-20 dərəcə isti, gündüz 25-28 dərəcə istiləcək. Bakıda gecə 18-20 dərəcə isti, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 758 mm terci təşkil edəcək. Nisbi rütubət 50-60% olacaq. Azərbaycanın rayonlarında sabah bəzi yerlərdə şimşək çaqajacağı, ara bir yağış yağacağı gözlənir. Gündüz əksər rayonlarda qısa müddətli fasilə olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 16-20 dərəcə C, gündüz isə 35 dərəcə C-dir. Dağlarda gecə 8-13 dərəcə C, gündüz isə 17-22 dərəcə hiss olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.